Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu aldehitlərdir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İndi gəlin aldehitlərlə ümumi şəkildə danışılaq. Başlamadan öncə qeyd edeyim ki, aldehit sözünün mənası hidrogenini itirmiş spirt deməkdir. Yəni bu ad spirt və dehidrogenləşmə sözlərinin birləşməsindən əmələ gəlib. Mahiyyət etibarı ilə də həqiqətən də hidrogenini itirmiş spirt aldehidə çevrilir. Burada təəccüblü bir məqam yoxdur. Aldehidlər haqqında qısa məlumat verəyəm. Ümumiyyətli aldehidlərin ümumi formulu CnH2nO-dur. Yəni bu təbii ki, doymuş və molekulunda bir ədəd ə, funksional qrup, yəni aldehid qrupu saxlayan aldehidlər üçün doğrudur bu formul funksional qrupa gəldiyimiz zamansa funksional qrupumuz COH qrupudur. Yəni aldeid qrupu. Aldeid qrupunun quruluşu haqqında indi biz şəklimiz var, orada tanış olacaq. Aldeidlər ilan başlığı, yəni snag həd dediğimiz birləşmələr qrupuna daxildirlər. Bu ad elmi ədəbiyyatda çox istifadə olunmur, lakin mən elmi publisistik əcnəbi ədəbiyyatda bu adla tez-tez rastlaşıram və bu adın seçilməsi müəyyən qədər uğurludur. İndi niyə uğurlu olduğu haqqında da mən sizə məlumat verəcəm. Dərs fəslatına gələk. Aldeidlər doymuş, doymamış və daromatik aldeidləri olaraq 3 qrupda təsnif olunurlar. Bu nədən asıldı? Əgər aldehid qrupunun yeri gəlmişdən aldehid qrupu budur. Karbon, oksigen və hidrogendən ibarət olan bu qrupa aldehid qrupu deyirik. Aldehid qrupu əgər doymuş karbohidrogen radikalı ilə birləşmişdirsə, bu zaman doymuş aldeid əmələ gəlir. Əgər həmin aldeid qrupu doymamış karbon hidrojen radikali ilə birləşirsə, doymamış aldeid əmələ gəlir. Əgər həmin aldeid qrupunun yanında birbaşa benzol nüvəsi varsa, yəni o birbaşa benzol halqəsi ilə əlaqələnmişdirsə, bu zaman aromatik aldeid əmələ gəlir. Burada aşağıda biz onların e, deməli bu şəkildə quruluş formullarında göstərmişik, lakin burada mənim diqqətimi cəlb edən bu şəkilin ortasındakı halqa yox, altıbucaqlı qırıq xətlər oldu. Bu düzgün deyil, düzgün olmadığını mən də bilirəm və sizə də burada qeyd eləyirəm ki, benzol halqasının daxilində həmin 6 elektronlu pi sistemi təsvir etmək üçün 6bucaqlı çəkilmir, halqa çəkilir, məsələn yuxarıdakı kimi. Burada 6bucaqlı çəkilməsi üçün çəkilməsi isə düzgün deyil. Bunu başdan qeyd eləyək. Burada bəzi nümayəndələr və onların adları var. Məsələn bu sirke aldehididir, bu akroleyindir və ya propenal aldehididir. Propenal dediyimiz, yəni həmin o aldehiddir. Burda isə benzoy aldehididir. Bax bu şəkildə. Bunda görürsüz. İndi isə niyə bunlara ilan başlı? Yəni sinekad birləşmələr dediyimizi aydınlaşdıraq. Deməli digər öyrəndiyimiz funksional qruplu birləşmələrdə, məsələn, spirtlərdə və ya fenollarda OH qrupunun zəncirdəki yeri sabit deyildi. Yəni siz o yeri dəyişdirə bilərdiniz. OH qrupunun yerini də sonda rəqəmlə göstərməli idiniz. Çünki o yer dəyişkəndir, yəni sabit deyil. Onu mütləq təsvir etmək lazımdır ki, o hardadır. Amma sinekad birləşmələrdə, yəni ilan başlı birləşmələrdə zəncirin başında həmişə funksional qrup dayanır və ona görə də onun yerini nömrə ilə göstərməyə ehtiyac yoxdur çünki onun olduğu yer onsuz da zəncirin başıdır. Məsələn bu zəncirin başını axtardığımız zaman baş təbii ki bura ola bilməz, baş bura olmalıdır və nömrələmə zamanı 1-ci nömrə hökmən aldı et qrupunun karbonuna qoyulmalıdır. Və bu səbəbdən də bunlara adlandırırlar ilanbaşlı birləşmələr. Yəni ilanın bir başı olur, bir də quyruğu və bu da onu təsvir edir. Təbii ki biraz gobud səsləndi, bir də quyruğu çünki ilanın bədəninin digər hissələri də var, amma biz bu şəkildə onları adlandırırıq. İndi isə gələn adlandırılmasından danışaq. Da İndi o ilan başlı birləşmələr məsələsində burada bir daha əyani olaraq görəcəksiniz. Adlandırmada biz beynəxaq adlandırma və bir də trivial adlandırmanı nəzərdən keçirəcəyik. Beynəxaq adlandırma zamanı aldehitlərin son şəklitisini bilməyiniz yaxşı olar. Al şəklitisidir. Spiritlərdə necə ol şəkliti var idisə, burada da al şəkliti var. Bütün spiritlər, bütün aldehitlər izləyirəm. Adlandırılarkən karbohidrogenin adının sonuna an şəkliti, al şəkliti əlavə edilir. Məsələn, bu bir karbonlu karbohidrogen metan olacaktı ve onun aldeit forması metan al olur. Fikir verin ise al şekilçisi e, karbohidrogen adından sonra boyulur. Mesela spirtlerde de idi. Metan ol deyirdik ve bu al şekilçisi de yine an şekilçisinden sonra koyulur. Bunu bildik. E, aşağıda ad verilip bunun hakkında ben birazdan da aşacağım. Burada geldik. Burada etan al var. Etan al. Fikir verin. İki karbonlu karbohidrogenimiz etan idi. Al alav ettiği oldu etan al. Burada ise propanal var. Fikir verin. İlan başlı birleşme niye dediğimi Yə anlırsınız məni, zəncir uzanır, baş isə həmişə eyni yerdədir və siz propanal 2, butanal 3 kimi adlardan istifadə olunduğunu görmürsüz. Yəni biz bu başın yerini təsvir etmək üçün əlavə nömriyə ehtiyac duymuruq. Fikir verin. Baxın, hətta belə olan halda belə biz yan zənciri təsvir etmək üçün nömrə qoyuruq. Fikir verirsinizmi? Metil təsvir etmək üçün nömrələmişiz zənciri, amma Hökmən 1 nömrəsini aldeitin karbon atomuna qoyuruq. Ona görə də bu birləşmələr ilan başlı birləşmələr deyil, yəni bu qrup birləşmələri. Bunu adlandırırıq. Baxın, ikinci karbonda metil var. Ona görə də olur 2-metilpropanal. Fikir verdinizmi? Al şəkilçisi yerə yerindədir. 2-metilpropanal adda birlikdə yazılıb. Bu məqamlara fikir verməyiniz yaxşıdır. İndi isə bura gəldik. Baxın, burada 2-metilbutanal var. Niyə? Çünki zəncirdə 4 karbon var və 4 karbonlu alkanın adı butan idi və al şəkilçisi qoşuldu oldu butanal. Burda isə biz nələr görürük? Formaldehit görürük, sülki aldehit, propionaldehit. Bəs bu adlar nədir? Soruşa bilərsiniz ki, bu adlar bununla yekunlaşmır bu siyahı daha uzundur. Sadəcə mən burada bəzi nümayəndələrini yerləşdirmişəm. Bu aldehitlərin artıq trivial adlarıdır. Yəni aldehitlər, e, bilirsiniz ki, spirtlərin oksidləşməsindən əmələ gəlir və özləri də oksidləşən zaman keçirlər karbon turşularına və aldehitlər adlarını, yəni tarixi trivial adlarını oksidləşərkən çevrildikləri karbon turşularından alıblar. Məsələn, bu e, formalin Um... E, məhlulu alınır bundan yeri gelmişkən. Bu formaldehiddi, yəni qarışıq aldeidi. Niyə buna qarışıq aldeidi deyirik? Çünki bu oksidləşərkən qarışıq turşusuna çevrilir. Ona görə də bunun qarışıq aldeid yəni formaldehid adlandırırıq. Bu niyə sirke aldeidi? Çünki bu aldeid oksidləşərkən sirke turşusuna çevrilir. Yəni bizim evdə istifadə etdiyimiz amin sirke həmin birləşmədir. Propionaldeid idi. Niyə propionaldeid idi? Çünki ə, propan turşusuna çevrilir. En yağ aldeidi idi. Niyə? Çünki oksidləşərkən yağ turşusuna çevrilir. Valerian aldeidi idi. Çünki oksidləşərkən valerian ə turşuna çevrilir. Yəni buna görə aldehitlər uyğun olaraq çevrildikləri karbon turşularının adlarını alırlar və bu, bu adlandırma belə izah olunur. Bir də bunun ə, şaxələnmiş forması var. Orda biz hərflərdən istifadə edirik. Bu çox köhnə metod olduğu üçün mən videomun içərisinə salmadım. Əgər ehtiyac olarsa bununla bağlı biz ətraflı olaraq danışa bilərik. Mahiyyət də aydındır. Burada necə ki biz 1 2 3 4 nömrələr qoyuruq Onlar e, səmirəli adlandırmada hərflər qoyurlar, Yunan hərfləri. Yəni alfa, beta, gamma, delta bu şəkildə davam eləyir. Biz necə ki deyirik 2-metil butanal, onlar deyir ki, məsəl üçün əgər e, yağ aldehidin üzərindəsizsə, onda deyirlər ki, məsələn beta olur, alfa beta bura beta düşür, beta metil yağ aldehididir və bu şəkildə də o adlandırılır. Məsələn, bunu adlandırmaq istəsəydiniz Burda deyəcəyiniz ki, beta metil propionaldeid. Çünki propionaldeid idi, burada fikir verirsinizsə budur və bu həmin birləşmədir, fikir verirsinizsə. Və burada CH2-nin hidrogenlərinin birini metil əvəz eləyib və o düşür beta vəziyyətə. Çünki nömrə ə, hərflər qoyularkən alfa, beta, gamma kimi gedir. Və buna görə də onu adlandırırlar beta metil propionaldeid. Yəni bu adlandırma yenə deyirəm çox qədimdir və günümüzün tələblərinə cavab vermədiyi üçün burada yer vermədim. Bu isə müasir bir e, yanaşmadır. Bunu burada qeyd etmək lazımdır. Baxın bu CH2 qrupları uzandığı zaman onları yazıb yer tutmamaq yerinə e, onlar yer tutmasın deyə onları mötərizəyə alıb yanına 2, 4 və ya nəsə yaza bilərsiz. Bu yaxşı bir şeydir. Yəni zənciri uzanmaqdan qoruyur. Bu da siz də bunu istifadə edə bilərsiniz yerə gəlmişkən. İndi isə yalnız aldehitlərdəki izomerliyə baxaq. Aldehitlərdəki izomerlik sinif daxili bir də siniflər arası formalarda təzahür edir. Sinif daxili izomerlik aldehitlərdə quruluş izomerliyi şəklində ortaya çıxır. Siniflər arasında isə onlar ketonlarla izomerlik təşkil edirlər. Baxın bu gördüyünüz butanaldır ya da yağ aldehitdə deyə bilərsiz. Bu isə gördüyünüz kimi 2-metil propanaldır. Bununla bunun arasındakı fərq nəyindən ibarətdir? Zəncirin başı yerindədir, fikir ver sizə. Amma quyruqda dəyişiklik var. Quyruqda 1, 2, 3 karbon var idi. Burda isə quyruqda artıq 2 karbon var var, bizə şaxəli şəkildə verilib. Deməli bu iki birləşmə bir-birlərinin quruluş izomerləridir. Və mən az öncə qeyd etdiyim kimi COH qrupunun, yəni aldehid qrupunun yerini zəncirdə dəyişə bilmədiyiniz üçün bunlarda vəziyyət izomerliyi yaranmır. Bax bunu yada saxlayaq. Spiritlərdə həmin yer sabit olmadığı üçün onlarda vəziyyət izomerliyi var idi. Burada isə vəziyyət izomerliyi yoxdur. Çünki bu qrupun olduğu yer zəncirin başıdır və bu qaydadır. Bu bu şəkildə başa düşülməlidir. Zəncirin qalan hissəsi isə alkanlarda olduğu kimi uzun zəncir qaydası ilə təyin olunur. Yəni zənciri tapırsınız. Burada isə nə görürük? Keton görürük. Bu keton bu aldeidlərdən birinin izomeridir. İz birinin deyəndə gəlin sayaq. 1 2 3 4 karbonu var və bu 4 karbonlu olan bizdə ikisi də aldeidlərimizin ikisində də 4 karbon var. Və deməli bu bunların izomerləridir. Siniflər arası izomerdir ketonlarla. Biz ketonlar haqqında təbii ki bir video dərsimiz var. Orda məlumat alacaqsınız. Bunu da qeyd etdik və aldeidlərin kimyəvi aktivliyinə gələk. Düzdür, bu mövzu hələ qədər kimyavi xassələrlə bağlıdır, lakin burada qeyd etmək vacibdir. Qeyd edəyək ki, aldehid molekuluna R radikalı düştükcə, yəni R radikalının nüfuzu artdıqca belə deyək, onun kimyavi aktivliyi azalır. Məsələn, formaldehid özü daha aktivdir və onun ə, homologları, yəni R radikalı, baxın fikir verin, uzandıqca və ya R radikalları artdıqca Bunların kimyavi aktivliyində azalma müşahidə olunur. Bu həm aldeidlər üçün doğrudur, həm də ketonlar üçün. Məsələn nəyi demək istəyirəm? Bu gördüyünüz formaldehidin özü deyilmi? Formaldehidin özündə e, hidrogenin birini, bu arada formaldehid bir istisna təşkil elir. Ona görə ki onun molekulundakı bu qrup, yəni bu qrupun adı karbonil qrupudur, yeri gəlmişdim bunu da qeyd eləyək. Baxın bu karbonil qrupudur. CO2 qatı halda ilə birləşmiş qrup karbonildi. Bu qrupdan həm aldeidlərdə var, həm də ketonlarda var. Fərq ondan ibarətdir ki, aldeid lərdə həmin qrup SEO qrupu bir tərəfində karbohidrogen radikalı saxlayır. Baxın fikir verin bu hissəni. Karbohidrogen radikalını digər tərəfində hidrogen saxlayır. Və formaldehid ona görə istisnadır ki, formaldehiddə həmin o karbohidrogen radikali belə yoxdur. Yəni karbonil qrupu birbaşa 2 ədəd hidrogenlə birləşib. Fikir verirsinizmi? Yəni onun gördə bu şəkildə bunları sırayla düzsək, yəni formaldehidi başa qoysaq və aldeidlərimizin digər üzvlərini ondan sonra yerləşdirsək, bu er zəncirin uzunluğuna görə onlar da daxil olaraq bölünəcəklər təbiq ki qrupla qruplaşacaqlar və ketonlarımızı isə sona yerləşdirsək biz görərik ki, kimyəvi aktivliyin ən yüksək olması bizdə formaldehitdədir. Ondan sonra gəldikcə kimyəvi aktivlik düşür. Ha bunun da səbəbləri var. Təbii ki, bunun quruluş cəhətdən biz izah eləyə bilərik. Necə izah eləyərik? Gəlin bir slayt geri gedək. Bax buradan tez bir şəkildə mən bu slaydı göstərmək istəyirəm. Bu bir qədər qeyri-adi video dərs oldu. Bilirəm, biz çox irəli yerə yettik. Bəli. Bura gəldim. Baxın, burada mənim qeyd etmək istədiyim bu oksigenlə karbon arasındakı Elektron buludunun sürüşməsidir. Məs burda oksigen atomu karbondan daha güclü elektromənfiliyyə sahib olduğu üçün karbonun elektron sıxlığını özünə tərəf çəkir və nəticədə bu hissə yüklənir mənfi, karbon olan hissə isə yüklənir müsbət. Və bu rabitənin polarlaşması aldehitlərdə bir çox xüsusiyyətlərə təsir eləyir. Hətta kimyəvi xassələrində də biz bunu görürük. Və burada məsələ burasındadır ki, Bu tərəfdə, yəni bu hidrogenin yerləşdiyi yerə karbidrogen e, radikali gəldiyi zaman artıq bu polarlaşmanın qiyməti aşağı düşür. Qeyd eləyək ki, bu polarlaşmanın qiyməti, yəni bu poliyarlıq nə qədər yüksək olarsa, aldehidin kimyəvi xassələrində bir o qədər aktivlik müşahidə edirik. Və bu səbəbdəndir ki, zəncir uzandıqca aldehidin xassələrində, e, belə deyək, kimyəvi aktivliyin də azalma müşahidə edirik. Və bu zəncir nə qədər uzanırsa, karbidrogen zənciri nə qədər uzanırsa, aldehidimiz bir o qədər passivləşir. Və bizə lazımdır ki, bu zəncir olsun və ya olmasın. Məsələn, ən aktivi ona görə formal da etdim, çünki demək olar ki, bu siyahış qrupu da yoxdur. Burada H var. Ona görə də ən aktivi budur. Düşünürəm ki, bunu da izah etdim və tez zamanda mən istəyirəm ki, qaldığım yerdən davam edim, videonun vaxtını uzatmadan. Almay sularına gəldik. Almay sularlan ilk öncə qeyd edək ki, aldeidlər spirtlərin oksidləşməsindən alınır. Oksidləşdirici kimi müxtəlif maddələrdən istifadə edə bilərsiniz. Hidrogen peroksid istifadə edə bilərsiniz, mis 2 oksid vəsaitə bu seçiminiz sizə məxsuldur və bu oksidləşmə nəticəsində aldeidlər əmələ gəlir. Fikir verdisizcə bura. Və davam elirik deyirik ki müxtəlif spirtlərin oksidləşməsindən müxtəlif aldeidlər almaq olar ona görə də bu R hissəsinə fikir verməyin yəni zəncir nə qədər uzanır uzansın OH qrupu olduğu yerdən həmin karbon yəni OH qrupuna birləşmiş karbon artıq ilanın başı ilə yəni aldeid qrupu ilə əvəz olunacaq bunu da bu şəkildə bilin yəni bu hissə CH2 ilə OH bir yerdə oksidləşməyə məruz qalır və CHO-ya çevrilirlər yəni bunu yadda saxlamaq faydalıdır Burda isə biz e, metanoldan e, metanolun alınmasını görürük, spirtdən aldehidin. Bu üsul ikincə cəhətdən elverişli deyil, çünki şərait sərtdir. Baxın, bunu bu şəkildə də burada göstəririk. Bunun hal-hazırda metandan alınması daha çox sərf eləyir metanolun gəlib, metanı 5 üzərlik katalizator iştirakında oksidləşdiririk, metanol aldeid eləyirik. Eyni şəkildə etileni də oksidləşdirərək bu şəkildə etanalı əldə etmək mümkündür. Hal-hazırda sənaye bu üsulları işlədir. Burada uyğun turşuları oksidləşmənin qarşısını almaq üçün modellər reaksiya zonasından sürətlə verilir. Yəni sürətlə daxil olurlar və çıxırlar. Çünki burada biraz da qalsalar, bunlar oksidləşəcəylər karbon turşusuna. İndi biz mövzunu tam yekunlaşdıraq, o genetik əlaqəyə gələndə orada özünüz onu görəcəksiniz əyani olaraq. Yəni biraz da bu, bu mühitdə bunlar qalsalar artıq bu aldehidə yox, birbaşa oksidləşir karbon turşusuna Ona görə bunu qeyd etməyə vacibdir. Və burada bizim çox maraqlı bir Eltkov qaydamız var. Eltkov qaydasından mütləq danışmaq lazımdır. Eltkov qaydası nə deyir? Eltkov qaydası deyir ki, əgər OH UH qrupu 2 qat rabitəli karbona birləşibsə o spirt yaşaya bilməz. Əslində burada reaksiyanın aralıq məhsulu kimi elə bir birləşmə əmələ gəlir. Yəni OH qrupu birləşir ikiləti rabitəli karbona və Eldkov qaydasına görə o birləşmə davamlı olmur, o gördə çevrilir. Məsələn burada gördüyünüz kimi aldehid əmələ gətirir. Bu da Eldkov qaydası idi, biz qeyd eləndik. İkiqat rabitəli birləşmələrin ozonolizindən zəncirin qırıldığı yerdən aldehid qrupları əmələ gəlir. Bu da çox vacibdir, çünki biz zəncirdə ikiqat və ya üçqat rabitənin olduğunu təyin etmək üçün həmin birləşmələri ozonolizə məruz qoyurduq. Yəni ozonla oksidləşdirirdik. Bu zaman nə baş verirdi? İkiqat rabitəli birləşmələr qırıldığı yerdən aldehid qrupları verirdilər qeyd eladik. Bunu məsələn burada görürsüz, qırıldığı yerdən hal dehid qrupu verir. Üçqat rabitəli birləşmələr isə qırıldığı yerdən karbon turşusu verirdilər. Bunun haqqında da biz həm alkenlərdə məlumat vermişdik, həm də alkinlərdə. Orada da bunun haqqında danışmışdıq. Burada ise biz görürük ki e, asetilen cive duzlarının iştirakında, burada civenin hansı duzu olması önemli değil, asıl soru ki cive iyonu olsun orada. Cive duzu mesela burada cive sulfattı cive duzu iştirakında hidratlaşır ve gördüğünüz gibi e, asetaldehid yani sirke aldehidi e, veya etanalı emele getirir. Bu da bu reaksiyadır. Bu reaksiya hal-hazırda istifadə olunmur çünki reaksiyada zamanı zəhərli civə dozları istifadə olunur diye, təbiətə ziyan vurur diye ekoloji onu gördüm. bu üsul hal-hazırda sıxışdırılıbdı. Reaksiyanın adı Kucherov reaksiyasıdır. O meşhur Kucherov reaksiyası məhz bu gördüyünüz reaksiyadır. Gümüş xəstələri ən sevdiyiniz hissədir, bilirəm, çünki burada biz gümüş gözgü reaksiyasından danışırıq. Məs bu gümüş gözgü reaksiyası sınaq şüşələrinin divarlarını gümüşü rəngə boyayan və üzərində öz timanızı görə bildiyiniz reaksiya necə baş verir? Gəlin onunla tanış olaq. Ümumiylə başdan qeyd edəyək ki, aldehitlərin 3 qrup reaksiyaları var. Oksidləşmə, birləşmə və birləşməyə bağlı olaraq polimerləşmə reaksiyaları aldehitlər üçün xarakterikdir. Gəlin indi bunların hər biri ilə ayrı-ayrılıqda tanış olaq. İlk öncə oksidləşmədən danışaq. Mən qeyd etdim ki, aldehitlər oksidləşərkən karbon turşularına çevrilirlər. Az öncə alınma məhsullarında da onu bir cümlə ilə vurğuladım. Deməli, aldehitləri müxtəlif cürsiz oksidləşdirə bilərsiz. Amma maraqlı oksidləşmələrindən biri gümüş bir oksidin amoniakda məhlulu ilə və ya adı da var o reaktivin Tollens reaktivi ilə eh oksidləşdirə bilərsiniz və bu zaman gümüş gözgü reaksiyası baş verir. Gümüş gözgü reaksiyası necə baş verir? Çünki bu gümüş, əmələ gələn gümüş, yəni redüksiyadan artıq qalan gümüş, sərbəst gümüş belə deyək, sınaq şüşəsinin divarlarına çökür və bunun nəticəsində sınaq şüşələrinin sınaq şüşəsinin divarında gözgü əmələ gəlir və bu güzgü gümüşün işığı özündən tam şəkildə əks etdirməsi nəticəsində formalaşır. Bunu metallar bəsitdən bilirsiniz. Burada isə biz, gördüyünüz kimi, mis 2 oksidə təsir eləyirik, yəni aldeitlər və bu zaman rəng dəyişməsi baş verir. Mis(II) hidroksid, oksid dedimsə üzr istəyirəm, mis(II) hidroksid mavi rənglidir və mis(II) hidroksid oksidləşərkən, ə, daha doğrusu, aldeit qrupunu oksidləşdirərkən özü reduksiya olunur və nəticədə sarı rəngli mis(I) hidroksidə çevrilir. Sonradan isə həmin o mis(I) hidroksid bax burada gördüyünüz kimi ə, daha da ə, oksidləşir və mis(I) oksida da bu şekilde çevrilir. Ee, burada da renk değişmeleri baş verir dedik. Maviden sarıya, sarıdan ise çevrilir bu reaksiyon neticesinde kırmızı renkli birleşmeye. Ve bu da aldehitlerin yanma düsturudu. 3 hem minus bir bölge sayıda oksijen, en sayıda karbon gazı, en sayıda su ve böylece bu da onların yanma düsturu olur. Ve nihayet bu tolens reaktivini ben geyd ettim. Burda iki məqam qeyd edib slaydı keçirəcəm. Birincisi mis 2 hidroksidini amoniakda məhluluna almaq mümkündür və bu məhlulun adı olur şveiser reaktivi. Bu da qeyd eləyək. Bir də bizdə tolens reaktivi, bu gümüş ə, bir oksidin amoniakda məhluludur. O bu şəkildə gördüyünüz kimi bu tolens reaktividir, kompleks birləşmədir. Burda reaksiya nəticəsində əgər amoniakın miqdarı çoxdusa, əmələ gələn karbon turşusu Mühitdəki amonyaklar öz-özünə reaksiya girir, çünki bu turşudur, amonyak dəsəsi xassəlidir və nəticədə amonyum duzları əmələ gələ bilər. Əgər amonyakın miqdarı mühitdə kifayət qədər yüksətsə. Beləliklə biz keçdik artıq kimyəvi xassələrə. Kimyəvi xassələrdə ilk öncə hidrogenləşməni qeyd edəyik, çünki biz demişdik ki, aldehidləsinin kimyəvi xassələri davam edir. Mən kimya xassələri keçək dedim, biraz təəccüblü gəldi, yeni bir şey idi mi? Xeyr. Deməli, birləşmə baş verir, hidrogenil özlərini birləşdirirlər və bu zaman spirt əmələ gəlir. Bunu reduksiya kimi də başa düşə bilərsiz, çünki karbonun oksidləşmə dərəcəsində dəyişiklik baş verir burada. Hidrogen iləşən zaman spirtlər əmələ gəlir və bir atomlu spirtlər, bunu bilin, və birlə spirtlər əmələ gəlir, çünki aldehid qrupu zəncirin həmişə başında olduğu üçün, təbii ki, onun hidrogenlə doyurulmasından da təbii ki, OH qrupu zəncirin başına düşür. Bunda bu şəkildə qeyd elədik. Ə birləşmə reaksiyalarında bu maraqlıdır. Bunu çox diqqətli olmağınızı istəyirəm burada. Deməli, istənilən bir polar molekulun, ə, molekul daxilində polarlaşma olan bir ə, molekulun aldehid qrupuna birləşməsi bir qaydaya uyğun gəlir. Və bu qaydia əsasən Polyar molekulun müsbət tərəfi aldeid qrupunun oksigen atomuna birləşir. Polyar molekulun mənfi tərəfi isə aldeid qrupunun karbonuna birləşir. Bunu necə başa düşmək olar? Bunu necə belə başa düşmək olar ki, aldeid qrupunda onsuzla karbon oksigen arasında elektron puldunu sürüşməsi baş verir. Çünki elektromənfiliyi böyük olan oksigen elektron puldunu özünə tərəf çəkir və karbon müsbət yüklənir və bu nəticəsində də biz bunu Markovnikov qaydasında da toxunmuşduq. Ona bənzər olaraq müsbət mənfiyə, mənfi də müsbətə gedir və birləşmə də belə izah olunur. Bu arada aldehidin e, su ilə e, dönən qarşılıqlı təsir nəticəsində bak, belə bir birləşmə əmələ gələ bilər. Düzdür, aldehidlər su ilə reaksiya girir və bu reaksiya dönən e, reaksiyadır. Buna e, başqa reaksiyalar üzərində də misal göstərmək olar. Məsələn, yenə də burada polar molekul var. Hidrogen e, burada başqa yükdədir. Fikir verirsiniz sizcə, yəni hidrogen və SO3 Natrium qruplarının yükünün fərq olması, fərqli olması onların başqa yerlərlə birləşməsinə gətirib çıxarır. Məsələn, hidrogen müsbət olduğu üçün oksigena tərəf gedir, burada o OH əmələ gəlir. Karbon müsbətdir, molekulun digər hissəsi də birləşir, karbona və belə bir birləşmə əmələ gəlir. Və nəhayət, əsas məsələlərdən biri onların polimerləşməsidir. Biz qeyd etdik ki, aldehitlər polimerləşmə reaksiyasına daxil ola bilirlər, çünki molekullarında ikiqat rabitə var və bunun nəticəsində poliformaldehid əmələ gələ bilər. Poliformaldihiddə de n-in qiyməti N-in qiyməti nədir? Bu qrupların sayını N müəyyən edir. Burada balaca bir N var, fikir verirsiz? N-in qiyməti 800 arasında olduğu zaman birləşmənin adı paraform olur. Paraform adlanan bir polimer əmələ gəlir. Paraformun çatışmayan cəhəti qızdırılma zamanı depolimerləşməsidir. Yəni polimerlik xüsusiyyətini itirir və formaldehid əmələ gətirir. Formaldehidin əmələ gəlməsi isə təhlükəlidir, çünki formaldehid əmələ gəlirsə, o polimer yanğın zamanı insanlara zərər vurur. Çünki bilirsiniz, yəni formaldehid özü zəhərlidir. Mətlə aldəitlərimizin ilkin nümayəndələri çox zəhərli birləşmələrdir. Onu da maşdan qeyd edək. Aldəit molekulunun öz aralarında baş verən reaksiyalara aldol reaksiyaları deyilir. Bu da sizin üçün əlavə bir məlumat. Çox dərinliklərinə getmək bunun onsuz da hal-hazırda indiki dövrdə materiallarımızdan sıxışdırılan mövzulardan biridir. Aldol reaksiyaları, etəc olsa aldol reaksiyaları, aldol kondensasiyası və s. haqqında bir video gələ bilər. Bu da təbii ki, sizin istəyinizə bağlı olaraq ə, müəyyənləşdirilir. Ə davam edirik. Kimyavi xassələrə gəldiyimiz zaman kimyavi xassələrdə isə biz görürük nəyi? Onların fenolla birlikdə sopolimərləşməsini, yəni formaldehid fenolla birlikdə polimerləşir, sopolimərləşir belə deyək və nəticədə fenol formaldehid plastik kütləsi və ya fenol formaldehid qətranı əmələ gəlir. Ə burda yenə biz həmin o polar qrupa birləşmələrdən birinəcə misal atmışıq, əlavə eləmişik. Yenə bilirsiniz ki, mara birləşəcək. Müsbət yüklü oksigena gedir, mənfi yüklü isə karbonla gedir, çünki mənfi nisbətən müsbətə, mənfiyə getməlidir. Eyni şəkildə burada başqa biri var. E burada R karbohidrogen zəncirinin qalan hissəsi də bunu bilirsiniz. Yəni bu reaksiyalar ümumi şəkildə eyni qayda ilə, eyni qanunuyğunluğa tabe olaraq baş verirlər. Amoniakla reaksiyaları maraqıldı. Mesela eğer siz e, formaldehitin amonyakla reaksiyonunu yaparsanız bu zaman urotropin Heksametilen tetraamin adlanan bir birləşmə əmələ gətirəcəksiniz. Birləşmə ilk öncə çox qəribə görünə bilər. Yəni adı da qəribədir. Heksametilen tetraamin nədir ki? Heksametilen ona görə deyilir ki, burada metilen qrupları, yəni CH2 qrupları heksa, yəni 6 dənə ədəddir. Gəlin sayaq 1 2 3 4 5 6. Tetraamin ona görə deyilir ki, amin qrupları, təbii ki, burada amin qrupundan geriyə sadəcə azot qalıb, digər hidrogenləri əvəz olunub, bunu görünür. Amin qrupları isə burada 4 3 dənədir. Ona görə 4 dənə, səhv. 4 dənədə o görə də heksametilen tetramin ya da urotropin adlanan bir e, birleşmə əmələ gəlmiş olur. İndi isə fiziki xassələri tətbiqi və təyininə gəlirik. Aldehid qrupları, daha doğrusu aldehid molekulları arasında hidrogen rabitəsi mövcud deyil. Bunu başdan bilək, çünki aldehid molekulundakı o zəif polarlaşma hidrogen rabitəsi yaratmaq üçün kifayət etmir. Ona görə də aldehidlərdə bir hidrogen rabitədən danışmırıq və bu gördüyünüz formaldehitdir. Maye halda görə bilərsiz bunu bu şəkildə. Təbii ki, bu yəqin ki, məhluldur, yəni həll edilmiş formadadır. O bilmirəm, yəni sınaq hüceyəcin kənarından biz onun tərkibini təyin eləyə bilmərik. Amma burada isə biz onun fiziki xassələri ilə ətraflı tanış ola bilərik. Molekul kütləsi 30dur. Mən buna ehtiyac duymuram, çünki üzü maddələr üçün artıq molekul kütləsini hər dəfə yazmaq mənasızdır, çünki atomların lala əsasında onu özünüz hesablaya bilərsiniz. Sıxlığı suyun sıxlığından bir qədər yüksək idi. Fikir verin 1.083 idi. Ərimə temperaturu -15, qaynama temperaturu müsbət 97 idi. E, flash pointi 60 dərəcə C idi. Solubilitysi, yəni həll olması e, soluble olduğu, nə də soluble olduğu yazılmayıb. Bəlkə ehtimal ki suda həll olması soluble idi. Bunu daha dəqiq yazmaq lazım idi burada. E, sonra refraction index-dəki bu sizə lazım olan bir şeydir. Refraksiya indeksi İzainə məbilə vaxt ikisidir. Onunla flash pointi. İndi isə təhlükəlidir çünki zəhərlidir. Ümiyyətlə aldehitlərimizin hamısı ə, riskli və ə, risk dərəcəsi də təbii ki, yüksəkdir. Bunu bilirsiniz. Burda isə biz nə görürük? Aldehidlərin tətbiqini görürük. İlk öncə bir sözün tərcüməsini sizə deyim, onsuz hər şey aydın olacaq. Resin qətran deməkdir. Deməli, resin qətran deməkdirsə, bu o deməkdir ki, aldehidlərin 38 plus 21, plus 16, plus + 21 + 16 + 8 faizi təhcə qətran alınmasına, yəni müxtəlif polimerlərin alınmasına sərf olunur. Burda adlarını da görürsüz. Karbamid, metanol qətranı və ya e, male mil e, Melanin. Bəli, melanin e, metanol qətranı və ya fenol metanol qətranı və ya bizim o dediyimiz fenol formaldehit qətranı e, və burada bir dənə polioximetilen qətranının alınmasında istifadə olunur. Yəni bunların hamısı demək olar ki, qətran alınması sərf olunur. Bundan başqa bu bu tam 1,4 diolun alınmasına istifadə olunur müəyyən qədər butan 1 4 diol nədir? Görəndiniz ki, bu iki atomlu spirtdir. Artıq müəyyən qədər sərişləriniz var sizin bunu anlamaq üçün. 1 4 karbon atomlarının 1 4 istiqamətində 2 ədəd OH qrupu var. Bunu görürsüz və bunun istehsalı 5 faizə çirleyir. Poliuretanların istehsalında da 5 faiz tətbiq olunur və qalan bütün tətbiq sahələri onun 7 faizlik tətbiqini göstərir. Və bu da tətbiq sahələri idi. Beləliklə, diqqətiniz üçün təşəkkür etməzdən öncə istəyirəm ki, sizə deyim ki, videolarımızı bəyənmək vacibdir, çünki videoların bəyənməsi həm əməyimizə hörmət əlaməti olaraq, həm də ki, bizim daha çox istifadəçi kütləsinə çatmağımız üçün əhəmiylidir. Paylaşmaq öz işinizdir. Arzu etsəniz paylaşıb bizi şad edə bilərsiniz və quiz var, sizin üçün hazırlanmışıq. Açıklama bölməsində linkdən daxil olun, quizinizi işləyin bu video haqqındadır. Əgər həmin e, quizinizin nəticəsi 80%-dan aşağı olarsa, qayıdıb video dərsimizi bir daha izləməyinizi məsləhət görürəm. Rəy bölməsi sizin ixtiyarnızdadır. Bilirsiniz, yəni təkliflərinizi, iradlarınızı ümiyyətlə videomuz haqqında bizə olan suallarınızı hər şey rəy bölməsində qeyd oluna bilər. Rəylərinizi silməyəcək narahat olmayın. Davam eləyirik və bu da videonun sonu. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti videoçuqlarda görüşənə qədər deyirəm, hələlik.